Salam, hər vaxtınız xeyir olsun. Bu günlərim belə təzə kələm artıq çıxıb. Düzdür, biz уже neçənci dəfə də almışıq, 2 dəfə boş bişirmişik. Uşaqlar da elə-belə çox sevirlər yeməyi. Dünən bir yerə getmişdik, orada Sezar salatı uşaqlar birinci dəfə yedilər, çox bəyəndilər, ürəkləri getdi o salat üçün. Düzdür, mən yemişdim, mənim də xoşuma gəlmişdi, amma uşaqlar da sevdilər deyə dedim özüm də bir dəfə eləyim. Düzdür, Sezar salatının içinə kahı gedir. Amma mən elə kələm uşaqlar sevirlər, onsuz da elə-belə yeyirlər deyə. Ona görə dedim qoy elə belə təzə kələm daha xeyirdir, ondan eləyim. İndi bunun üstünü belə üst qablarını soyuram ki, uşaqlara verim, burasından yesinlər. Onu çox sevirlər burasından. Vəbşə də kələmi sevirlər, adi köhnə kələmi də. İndi bu təzə kələmdə, sonra o yumru olur, onu da çox sevirlər. Amma bunu yaman çox yeyirlər. Ona görə elə 3 dənə aldırmışam. Biri budur, ikisi də buradadır. Həm salat eləyim, həm də ürəkləri nə qədər istəyir yesinlər. Onsuz da nə ziyanı var, heç bir ziyanı yoxdur. Əksinə xeyirdir. Hər dəfə belə eləyib baxıram içinə, deyirəm birdən içində nəsə olar da, cücüzat keçər içinə. Hələ ki bu qədər bəstəridir, bunu yesinlər. Mən də ona kimi Sezar salatını birinci dəfə də eləyirəm. Elə internetdə bir-iki yerdə baxdım, təxmini bildim nətər eləyirlər. Amma hamısında kahı istifadə edirdilər. Mən indi bu kələmi özümdən fikirləşdim ki, kələm daha yaxşı olar. Mayonez aldırmışam bu mayonezdən. Bir də toyuğun döşəsidir. Bunu indi bu istiyotla, duzla qorurum yağda. Bir də çörək, bu çörəkdən almışam, göstəreyim. Bu çörəkdən bundan eləyəcəm suxarini, məncə bundan daha yaxşı çıxar. Suxarini də yağda eləyirlər, içinə yenə duz, istiot belə qatıb eləyirlər. İndi bunu verim uşaqlar yesinlər, mən də başlayayım salatımı hazırlamağa. Yəqin ki, Sezar salatını eləyənlər var da aranızda, tez-tez. Yəqin ki, onlar daha düz bilirlər, nəyi necə eləmək lazımdır. Zəhmət olmasa, əgər mən nəyisə səhv eləyirəmsə, onu yazardınız mənə. Mən də elə eləyərdim. Səhvimi düzəldim, daha yaxşı alınsın. Çünki uşaqlar çox bəyəndiyi üçün mən istəyirəm artıq bunu tez-tez eləyim. Bir dəfə də kahınla da eləyərəm. Məncə biraz onun yapaqları yekə-yekə olur belə. Yekə-yekə eləmişdilər, ona görə mən də biraz yekə eləyəcəm. Bir də burasının bərk yerlərini eləməyəcəm. Çörəyi də hazır elədim. Elə bir ki, səsim az yağ qatdım. Çox az olmalıdır da ki, çox yağlı olmasın çörək. Görürsünüz, biraz elə belə altı olubdu. Duzu da az qatdım, çünki çörək özü duzludur da. Bir də istiot. İndi bunu aparım duxovkada qoyum, bunlar biraz qurusunlar. Tamam quru olmamalıdır. Çünki mən yediklərimdə görmüşəm, çörəyin içi yumuşaq olur, üstü belə biraz da quruyan kimi olur. İndi aparım bunu qoyum duxovkaya. Əti də qoydum, birinci qoydum ki, bişsin. Oja suyu demək olar ki, çəkilir. Ona görə biraz duru yağ qatıram. Çox istəmirəm eləyim ki, çox yağlı olmasın. Bəsdir, biraz duru yağ, duz.
Biraz sarı kök. Birazca da istiyoruz. Şimdi qarışdırım, bu beləcə yağda da biraz qovrulsun. Ətimiz də hazır olacaq artıq. Çörək də уже hazırdır. Görürsünüz, biraz belə qızaran kimi olublar. Bərkdir həm də. Oy, əlim də yandı. İndi bunu töküm başqa bir şeyə ki, biraz tez soyusun. Bu qab istidir də. Töküm bura, daha tez soyusun. Ətimiz də burada soyuyor. Bu da burada soyusun. Hər şeyi demək olar hazır eləmişəm. Düzdür. Holland pendiri yadımdan çıxıb aldırmaq. Holland pendiri də lazım imiş. Bir də pomidor. Görün, pomidor bizə dondurucuda var. Alınsa onu eləyəcəm. Alınmasa da neyniyim, qalsın. Gələn dəfə hamısını alıb daha yaxşı eləyərəm inşallah. Bir də bunun özünün soğuzu var imiş. Mən də elə bilə mayonez işlədirlər. Sezar salatın özünün soğuzu var imiş. Onu gərək özüm marketə gedəndə baxım. Elə bir şey varsa alım. Var da, hə. Çünki o videolarda gördüm eləyirlər. Gərək alım, ondan işlədim. Daha o dadlıdır, içində nəsə olur da. Eləcə mayonez deyil. Belə bir şey alındı, indi bilmirəm nə dərəcədə dadlıdır amma. Yəni, amma Sezar demək olmaz buna. İndi inşallah bir də eləyəndə artıq bildim. Pomidor yadımdan çıxmışdı, aldırım. Bir də Holland pendiri. Amma yenə də çox dadlıdır. Belə çörəkdir, döş ətidir, bir də kələmdir. Onları da pripravla da duzla, istiotla, sarı köklə eləmişəm deyə daha dadlı olublar. İndi inşallah bir də eləyəndə tamam içinə nə gedir, onları, o soğuzu da alacağım. Sezar soğuzu üçün olanı. Onunla bir yerdə eləyərəm. Daha da qəşəng olar. Amma belə də çox dadlıdır.